İnsan fitrətən daxilən sevilib sevinməyə meyllidir. İnsanın iki dənə duyğuya çox ehtiyacı var: sevmək, sevilmək. Bir də öz alamıza baxın, kim istəmir ki? Həm sevmək istəyirsən, həm sevilmək istəyirsən. Sənin bu iki duyğuya hər də ehtiyacın var. Bu olmasa sən çox əziyyət çəkərsən. İnsanın sevməyə ehtiyacı çoxdur, sevilməyə Kiçən qadında fərqlidir. Kişinin sevməyə daha çox ehtiyacı var. Qadının sevilməyə daha çox ehtiyacı var. Kişi sevəndə güclənir, hərəkətə gəlir. Qadın isə seviləndə güclənir, ruhlanır və hərəkətə gəlir. Peyğəmbər buyurur: "Allahın mərhəmətlığı qadına nisbət kişidən daha çoxdur. Allah qadına daha çox mərhəmətli bandır." Şəddə mehribandır. Qadına daha çox mehribandır. Ona görə deyilir ki, qız övladlarınızı hədisdə budur peyğəmbər buyurur. Qız övladlarınızı sevindirin. Əgər qız övladların, xüsusilə qız övladlarınızı sevindirə bilsəzsə, qiyamət günü Allah siz sevindirəcək. Niyə Allah belə hədislər diliz söylənir? Qıza çox. Yəni qıza mərkəzlənir. Hədis varb idi mən başqa hədis istəyirəm sizə. Hədiyyə almaqsız düz övladlarımıza fərq qoymayın. 2 dənə oğlum var, ikisinə get hədiyyəni eyni alın. Keyfiyyətində heç olmasa fərq qoymayın. Amma birdən işdi işte fərq qoymaq istəsən, onda qızıva daha yaxşısı alın. Fərqi belə qoyun. Hətta hədisdə belə vurğulanır ki, kim qız övladına bir dənə hədiyyə alıb gedə bazardan bir dənə hədiyyə alıb, həmin dükandan gedib bir dənə hədiyyə gətirə qız övladına verə, elə bil bir dənə qul azad edib, o dərəmdə qul azad edimi böyük bir şeydir. Hədis var ki, qız uşağına daha çox məhəbbət göstərən oğlan uşağına. Niyə? Niyə qız uşağına daha çox məhəbbət? Cavab: Ona görə ki, qız övladın sevilməyə ehtiyacı çox-çoxdur oğlandan isə. Elə buna görədir ki, qadın diqqəti daha çox istəyir. Fikirlərimiz ailədə diqqət daha çox kimi istəyir. Hər ki təbəqədə. Qadın daha çox diqqət istəyir. Ən çox şikayətlər hardan başlayır? Mənə diqqət eləmir. Qadın çox əziyyət çəkir, nədən? Diqqətsizlikdən. Çünki o sevilməyə kəmin məhkumdur, yaxşı məndə. Heç istir sevilsin, sevilən insanda diqqət istəyir.